günler, vaxtınız xeyir olsun şagirdler. Bugün biz Orxan ve Təpəl mətniyle tanış olasıyıq ve qayda olarak da Qoşa Samihle biten tək rəcalı sözler hakkında danışasıyıq. Evvela həmişe olduğu kimi yeniden mətnimizi oxumaqla başlayıram. Orxan ve Təpəl. Orxanda sümük hastalığı vardı. Böyüdükcə bu hastalığı özünü daha kəskin şekilde büruzə verirdi. O, ayaq üstə çətinliklə durur, yerində axsayırdı. Həkimlər ayağına metal dayaq qoymuşdular ki, sümüyə çox güc düşməsin. Onların dediyinə görə, bu xəstəlikdən xilas olunan ən yaxşı yolu dərmanlarla yanaşı gündəlik masaj və fiziki məşğələlər idi. Lakin Orxan dərmanlar qəbul etsə də, fiziki məşğələlərdən imtina edirdi. Hər dəfə ayağının ağrıdığını dedikdə, ata-anasının ürəyi yumuşalır, onu gəzməyə məcbur edə bilmirdilər. Bir dəfə məktəbdən qayıdarkən Orxan yolda bir küçük gördü. Ağ-qara rəngli bu qəşəng bir, çox qəşəng bir küçük idi. Amma axsayırdı. Bir ayağını qaldırıb, üç ayağının üzərində gəzirdi. Orxan fit çalıb küçüyü çağırdı. Yaxınlaşan da əyilib onu tumarladı. Küçük də təşəkkür əlaməti olaraq boynunu mehribancasına Orxanın dəmir dayaqlı ayağına sürtdü. Orxan itlə danışmağa başladı. Yəqin atsan, hə? Bəs ayağını kim bugünə qoyub? Gəl mənimlə bizə gedək. Onlar parkla Orxan gəlin evinə doğru irəlilədilər. Parkda gəzişən qoca nənələr və babalar bir yerdə addımlayan axsaq uşaqla axsaq küçüyü görüb ayaq saxlayır, təəssüf dolu nəzərlərlə onların arxasınca baxırdılar. Orxanın anası əvvəlcə küçüyü narazılıqla qarşıladı, lakin sonra özünün də bu mehriban küçükdən xoşu gəldi. Orxana dedi, gəl onu baytar aparaq, görək ayağını sağalda bilirikmi? Baytar küçüyün ayağını rəngənə saldıqdan sonra dedi, sümüyü bir neçə yerdən sınıb. İndi mən onları bitişdirib ayağını sağlayaram. Amma çalışın onu gəzdirəsiniz ki, əzəlləri zəifləməsin. Əvvəlcə az-az sonra gəzinti vaxtını çoxalda bilərsiniz. O gündən Orxan hər gün axşam küçüyü ilə parka çıxıb gəzirdi. O, sevimli dostu ilə söhbət edir, anasının verdiyi kolbasa çörəyi onunla bölüşürdü. Ona ad da qoymuşdu. Təpəl. Təpəl artıq Orxanın bütün əmrlərini başa düşür, onları həvəslə yerinə yetirirdi. Əvvəlcə onları 1-2 kilometr gəzir, onlar 1-2 kilometr gəzir. Evi qaydanda isə Orxan ayağının ağrısından ufuldayırdı. Lakin bir aydan sonra özü də hiss etmədən Təpəllə rahatca 3-4 kilometr gəzirdi. Bir dəfə axşam onlar yenə də parkda gəzirdilər. Orxan balaca tenis topunu çəmənliyə atır, Təpəl hoppalaraq topu ağzı ilə götürür. Orxana gətirirdi. Birdən necə oldusa, top parkın yanında keçən maşının yoluna düşdü. Təpəl aramsız şüşdüyən avtomobillərə fikir vermədən yola doğru qaçdı. Hədsiz dərəcədə həyəcanlanan Orxan, dayan, Təpəl, deyib onun arxasınca yüyürdü. Lakin ayağına bağlanmış dəmir dayaq çox getməyə imkan vermədi. 4-5 addım atmışdı ki, yerə yıxıldı. Ayağa qalxmaya çalışsa da qalxa bilmədi. Deyəsən metal ayaq qırılmışdı. Orxanın qışqırığını eşidən Təpəl tez geri dönüb onun yanına gəldi. Dostunun yanında həyəcanla ora-bura vurnuxaraq hürməyə başladı. Parkda gəzişən tanış həyat uşaqları bu səhnəni görüb köməyə tələsdilər. Biri isə Orxan yerə qaçdı ki, valideynlərinə xəbər etsin. Yarım saat sonra Orxan, atası və anası həkimin otağında idilər. Təpəl də burada idi, deyəsən o, özünü günahkar hiss edirdi. Böyük üstə qısılıb ya həkimə, gah da çarpayı düzalmış Orxana baxırdı. Həkim ehmalca dəmir dayağı açdı və əli ilə Orxan ayaqlarını yoxladı. Onun üzündə təbəssüm ifadəsi var idi. Bir ayağı qalx görüm. Orxan çarpaydan düşüb ayaq üstü durdu. İndi qapıya tərəf get. Orxan qapıya tərəf getdi. O axsamırdı. Ayağında heç bir ağrı hiss etmirdi. Ata ilə anasının sevincinin həddi hüdudu yox idi. Deyəsən, fiziki tərbiyə ilə məşğul olmağa başlamsan, deyə həkim gülümsədi. Orxan utancaq səslə. Yox, dedi. Atası söhbətə qarışdı. Orxan Təpəlin ayağını sağaltmaq üçün hər gün onunla bir neçə kilometr gəzirdi. Təpəl kimdir?
Ata otağın köncündə sakitcə oturmuş küçüyü göstərdi. Otaqdaşlar çevrilib təpələ baxdılar. Küçük nədənsə sarğın ayağını qaldırıb həkimə sarı uzatdı. Ham onun bu hərəkətinə gülüşdü. Həkim əlini Orxanın çiyninə qoyub dedi. Səni xeyirxahlığın sağaltdı. Belə, bu bizim mətnimiz idi. Məncə çox gözəl və çox şirin bir mətn idi. Mən şəxsən öz adıma çox bəyəndim. İndi baxırıq qaydaya. Deməli, bugünkü qaydamız qoşa samitlə bilən təkəcalı sözlərdir. Oxuyaq, deyir ki, İki eyni samitlə bitən təkrarlı sözlərə, yəni bunların sözləri, bu tipli sözləri nümunə göstərsək, məsələn, fən, sir, xət, həz və s. Bu tipli sözlərə deyil, şəkilçi qoşulduqda söz kökündəki samitlərdən biri düşür. Necə? Fən isə fənlər olur, xət isə xətlər olur. Amma belə bir şey deyim ki, bu da əlavə bir qayda olaraq yadınızda dursun, yadınızı saxlayın daha doğrusu. Əgər belə sözlərə saitlə başlayan şəkilçi artırılsa, burada iki samitin ikisi də yazılır. Məsələn, fənnin olanda iki samitin ikisi də yazılır. Samitlə başlayan şəkilçi artıran da samitlərin biri düşür. Yəni, belə düşünün ki, belə yadınızı saxlayın ki, üç dənə samit yanaşı gələndə onu tələffüz etmək biraz çətin olar deyə qoşa samitlərdən biri düşür. Amma saitlə başlayan şəkilçi artırdıqda axı iki dənə samit olur, üçüncü olmur. Ona görə də heç bir fərq yaranmır. Sonra deyir ki, müxtəlif cinsli qoşa samitlə bitəndir. Bəzi təkrarlı sözlərin deyilişi zamanı qoşa samitlə arasında sait səs tələffüz olunur. Məsələn, hökm 4 tərfi yazılır, amma tələffüzə ü gəlir, hökm olur. Üzür yazılır, üzür olur, dövür yazılır, dövür olur. Bu da tələffüz zamanı ortaya çıxan hadisə. Bir də əlavə qayda kimi bir qayda yazmışam. Bunu çox yaxşı olar ki, əzbərləyəsiniz, yadınızda saxlayasınız. Çünki mən gələcək, belə deyim, imtihanlarda, gələcək testlərdə bu qaydaya uyğun test almağı düşünürəm. Onda sizə istədim ki, bu testin, belə deyək, qaydasını biləsiniz və testi uğurla işləyə biləsiniz. Deyir ki, mürəkkəb sözün tərkibində bu tipli sözlər birinci tərəfdə gələrsə hər iki samit, ikinci tərəfdə gələrsə isə yalnız bir samit yazılır. Mən bu tipli sözlər deyəndə bayaq dedim, fən, xət, sir və yaxud haq. Yəni, iki eyni qoşa samit olan sözlər. Baxın, haq hesab sözü, mürəkkəb sözü. Mürəkkəb sözü nəyə deyilir? Deməli, sadə dillə desək, əgər iki söz birləşib bir sözü yaradırsa, bu mürəkkəb söz sayılır. Birinci sözümüzə baxırıq, haq hesab sözü. Baxın, haq sözü ayrılıqda, belə deyək, baxsaq, eyni cinsli, yəni eyni samitin qoşalıq olan sözdür. Yəni, iki dənə q eynidir də qoşa samitli sözdür. Bu mürəkkəb sözün birinci sözüdür. Yəni, haq hesab sözü iki sözdən ibarət. Haq sözü birinci sözdür. Əgər birinci sözdürsə, burada hər iki samit yazılmalıdır. Haq hesabda, məsələn, haq sözündəki iki samit yazıldı. Yox, bu tipli sözlər sonunda ikinci sözdürsə, yəni birinci yox, ikinci sözdürsə, onda bir dənə samit yazılır. Baxın, rəsm xət sözündə əslində xət sözü ikinci sözdür, rəsim və xət sözlərindən sözlərin birləşməsindən yaranır. Xət sözü yuxarıda baxın, ayrılıqda iki t ilə yazılır. Sadəcə olaraq, mürəkkəb sözdə birləşərək ikinci tərəfdə olduğuna görə artıq bu bir t ilə yazılmalıdır. Yəni, yenə də qaydamızı oxuyuram. Mürəkkəb sözün tərkibində bu tipli sözlər, əgər birinci tərəfdə gələrsə, iki samiti yazırıq. Yox, ikinci tərəfdə gəlirsə, yalnız bir samit yazırıq. İnşallah bu qaydanı başa düşdünüz və mütləq şəkildə yadınızda saxlayın. Bəli, indi keçirik 6-cı çalışmaya. Nöqtələri yerinə lazım gəldikdə müvafiq hərfləri qoymaqla cümlələri köçürün. İndi biz də qoyduq və cümləni köçürdük. Sirrini verməyir sirdaşa dünya. Birinci nöqtənin yerinə r hərfini əlavə etdik. Niyə? Çünki ondan sonra saitlə başlayan şəkilçi gəlir. İ. Saitlə başlar. Mən bayaq dedim ki, saitlə başlayan şəkilçi gəldikdə hər iki samit yazılır. Sirrini elə necə əvvəldə də yazılırsa, şəkilçi artırandan sonra da belə yazılır. Amma sirdaş sözündə, sir sözündə daş şəkilçisi əlavə olunur. Yəni, samitlə başlayır. Ona görə r-nın birini atırıq. Yəni, o boşluğa heç bir şey yazmıyor. Sirdaşa dünya, bir r ilə. Bu, Səməd Vurğunun, belə deyək, əsərinə verilmiş bir hissədir. 2.
Məktəb fənləri arasında ən çox sevdiyim riyaziyyat fənnidir. Yenə bax burada da görürük. Birinci fənlərin sözünə Samitlə başlanan şəkilçi, yəni lı Samitdir də, lalə Samitlə başlanan şəkil çağırdığına görə biz heç bir şey əlavə etmək nöqtənin yerinə bir nı ilə saxlayırıq. Amma fənlidir sözündə i sait səsdir, yəni belə deyək, saitlə başlanan şəkilçidir deyə artıq bir nını da əlavə edirik. Saitlə olanda 2, Samitlə olanda 1 hərf. 3-ə baxırıq. Keçmişdə torpaqları düşməndən qorumaq üçün sərhəd boyu sədlər tikilirdi. Sədlər tikilirdi. Bunlardan ən uzunu isə Çin səddi idi. Yenə burada da sədlər sözünə Samitlə başlanan şəkilçə əlavə olunduğuna görə 1 deyil qalır. Çin səddi sözündə i saitlə başlanan şəkilçidir deyə hər iki Samit yazılır. Əslində bu qayda çox rahatdır. Sadəcə olaraq belə diqqət etmək lazımdır. Və 7-ci çalışmamız, bunu sizlərə yenə buraxıram. Aşağıda şərhlər bölməsində yaza bilərsiniz, amma yenə də oxuyuram. Deyir ki, səhv yazılmış sözləri düzəldərək dəftərinizə yazın. Deməli, cümlələri bir-bir oxuyuruq. Hansı söz səhvdirsə onu düzəldib, aşağıda şərhlər listəsində mənimlə paylaşırsınız. Mən də bilirsiniz ki, hər dəfə də qeyd edirəm. Bütün şərhləri oxuyuram və həmin şərhlərə uyğun da sizlərə sertifikat hədiyyə edirəm, sertifikat verirəm və bir çox şagirdimiz məndən sertifikat qazanıb, bunu YouTube-da belə deyim, qısa videolar içərisində hətta göstərmişəm də. Sən də həmin sertifikat qazanan şagirdlərdən biri ola bilərsən. Bunun üçün nə etməlisən? Şərhdə verilmiş tapşırıqları işləyib yazmalısan. Belə, bu son çalışmamızdır. Bu dəfə çalışmalarımız az idi. 9-cu dərsdə də belə yekunlaşdırdıq. Növbəti dərsdə, 10-cu dərsdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.